İsrail və İran arasındakı gərginliyi müharibə həddinə çatdırmamaq üçün qeyri-formal dialoq aparılır. APA-nın xəbərinə görə bu barədə mərkəzi ofisi Londonda yerləşən Aşar Əl-Afsad qəzetinin yazısında bildirilib. Nəşir yazıb ki, rəsmi Vaşinqton tərəflər arasında dialoq formulunun aparılması üçün fəal iş həyata keçirir. Qəzet bu fəaliyyətin nədən ibarət olduğunu açıqlamayıb. Buna paralel olaraq Amerika Birləşmiş Ştatları və müttəfiqləri İran tərəfinin yaxın günlərdə yüksək dəqiqlikli raket lərdən istifadə etməklə İsraildəki hərbi obyektlərə xəbərdarlıq xarakterli aviazərbələr endirəcəyini yazıb.